Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomda Novruz dekorunda etiket hazırlayacağam. Adi telefon proqramlarıdır. Bundan öncə də belə etiketlər hazırlamışam. Yenə eyni proqramlardan istifadə edib, e, fərqli dizaynda etiket hazırlayacağam və On da deyim ki, sadə ağ fondan istifadə elədim bu dəfəki. Şəkillərin kənar hissələrini silmək məcburiyyətində qalmayasınız. Yəni belə deyim, istəsiz şəkilləri yüklədikdən sonra birbaşa etiketin üzərinə yerləşdirə bilərsiniz. Yəni kənar hissələrində həmişə artıq hissələrin silirəm. Bu dəfə silmədən çox asan formada etiket hazırlaya biləcəksiz. Bunun üçün bizə əvvəlcə boş etiket çərçivəsi lazım olacaq. Videomuzun açıqlama bölməsində bu şəkilin linkini yerləşdirəcəm. İstəsəz linkə daxil olub yükləyə bilərsiz. Kolaj proqramından istifadə edib əvvəlcə çərçivənin kəna hissələrindəki artıqları sildim. Daha sonra şəkil əlavələməyə başlayacağam. Əvvəlcə yaddaşdan səmanı şəkilini seçdim. Daha sonra arxa fon, ad background menyusunu seçib arxa fonu ayarlayacağam. Seçdiyimiz etiketi arxa fon kimi istifadə edirik. Ə, beləliklə, yəni yüklədiyiniz şəkillərin çağırın ki, arxa fonu ağ olsun ki, etiket üzərinə yerləşdirə biləsiniz. Şəkildə alt hissədə biraz ağ fon çox qalır, onu yenidən kəsib daha sonra etiket üzərinə yerləşdirəcəm. Digər şəkilləri də eyni formada seçib etiketinin üzərinə yerləşdirəcəm. Bəzi şəkillərdə yazı var və yaxud da ağ rəngin tonlarıdır. E, etiketinin üzərinə qoyanda bilinəcək. Ona görə kənar hissələrin bir az silirəm. Proqramda işləmək üçün arxa fonu da ağ seçdim ki, ağ rəngin çalarları belə olduqda daha çox nəzərə çarpar. Və bu şəkli mən e, digər simmetrik üzə çevirəcəm. Yəni bu formada seçməyəcəm. Yuxarı menyudan şəkli əks tərəfə çevirib daha sonra etiketə yerləşdirəcəm. bu qayda ilə istənilən şəkli etiketə yerləşdirə bilərsiz. Onu da deyim ki, yeni şəkli hazırlayandan sonra hər dəfə arxa fon seçəndə son şəkli seçirik. Yəni ilk olaraq etiket seçdik, daha sonra səmənini yerləşdirdik və quş olan şəkli seçdikdə səməni olan etiketi seçirik. İndi isə gül olan şəkli arxa fon seçmək üçün Bu dəfə həm səməni, həm də quş olan etiket seçirik. Yəni hər dəfə ondan bir öncəki şəkli seçirik arxa fon kimi. Belə olduqda son etiketin üzərində istədiyiniz bütün şəkillər yerləşir. Yazını istəsəz e, bu proqramlarda yaza bilərsiniz. Amma e, bu e, Photoshop proqramının bir az effekti, yəni belə deyim, yazı şrifti azdır, çox da deyil. İstədiyiniz formanı əldə edə bilməsəz, əlavə yazmaq üçün e, proqram seçib onda yaza bilərsiniz. Çaşacağam növbəti videolarımızı sizə göstərim. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənədək.